Dövlət başçısının fərmanı ilə Azərbaycan Milli Elmlər Akademiyasının humanitar institutlarından ibarət akademiya quruldu və bura yeni prezident seçildi. Mən də seçkilərə şəxsən qatıldım və yeni prezidenti təbrik etdim. Akademiyanın digər institutları isə Elm və Təhsil Nazirliyinə bağlıdır. Məncə, bu istiqamətdə işlər davam edəcək. Bunu keçmiş təhsil naziri Misir Mərdanov deyib. Onun sözlərinə görə, Milli Elmlər Akademiyasının sabiq prezidenti akademik Ramiz Mehdiyev bir müddət bu elm ocağında prezident vəzifəsini daşıyıb, lakin bu müddətdə heç bir inkişaf və irəliləyiş baş verməyib. Mərdanov iddia edir ki, Ramiz Mehdiyev akademiyanı geriyə sürükləyib. Misir Mərdanov əlavə edib ki, Ramiz Mehdiyevin qabiliyyəti ancaq buna çatırdı. Hamı bunu bilir, o cümlədən də mən. Yer gəlmişkən, bir zaman mən rəsmi şəkildə onu tənqid etmişəm. Mehdiyev Azərbaycan üçün heç vaxt xeyir gətirəsi şəxs olmayıb, hətta prezident administrasiyasında işlədiyi dövrdə də. Mən onu çox yaxşı tanıyıram. Əvvəl Mərkəzi Komitənin katibi olub, amma heç bir vaxt Azərbaycana xeyir verməyib. Bilirsinizmi, onun ailəsi belə Azərbaycanlı deyil. Ondan nə gözləyəsən? Sabiq nazir diqqətə çatdırıb ki, Ramiz Mehdiyev dəfələrlə ona problem yaratmağa çalışıb. Söhbət dəfələrlədən gedir. Bəli, problem yaradıb və buna nail olub, deyə o vurğulayıb. Mərdanov qeyd edib ki, Ramiz Mehdiyev akademiyaya prezident gələn gündən onunla əks cəbhədə olub.